Rusiyanın metrovagon var. Səhmdar cəmiyyətinin Bakı metropoliteni üçün istehsal etdiyi hər biri 5 vagondan olan 4 qatar tərkibi Bakıya yola salınıb. Vagonların texniki cəhətdən yoxlanılması, qəbulu və yola salınması məqsədi ilə Bakı metropoliteni Qapalı Səhmdar cəmiyyətinin hərəkət qatarlarının istismarı və depolar üzrə iş departamentinin rəisləri Akif Əhmədov və Faiq Əhmədovun başçılıq etdiyi nümayəndə heyəti metrovagon marş müəssisəsində olub. Xatırladaq ki, 2019-cu ilin oktyabr ayında Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti ilə sözü gedən müəssisə arasında 3 illik müqavilə imzalanaraq 2020-2022-ci illər ərzində Bakı Metropoliteni üçün hər il texnoloji innovasiyalar baxımından ən müasir 20 vagonun istehsalı nəzərdə tutulub. Bakı Metropoliteni üçün istehsal edilən vagonların 2021-ci ilə nəzərdə tutulmuş qatarları Azərbaycana yola salınmazdan əvvəl Bakı Metropoliteninin və Metrovagon Marşın nümayəndələri müəssisədə milli lider Heydər Əliyevin xatirəsini əbədiləşdirən lövhənin önünə gül çələngi qoyub, müəssisənin həyətində 2019-cu ildə Azərbaycanın Rusiyada fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu və Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədri Zaur Seynovun iştirakı ilə salınmış parkdakı ağacları suvarıblar. Daha sonra müvafiq texniki prosedur qaydalarına uyğun olaraq qatarlar təftiş olunub. Bakı metropoliteninin qoyduğu tələblərə uyğun istehsal edilmiş vagonlar daha sonra Bakıya yola salınıb. Paytaxta gətiriləcək 4 qatar tərkibi Nərmanov elektrik deposunda müvafiq sazlama, sınaq və tənzimlənmə işlərindən sonra xəttə buraxılacaq. Bununla da Bakı metropolitenində müasir standartların tələblərinə uyğun gələn vagonların sayı 95-ə çatacaq.